Dünən idi, sırağa günüydü, feyizdə oxudum. Bir nəfər yazıb paylaşmışdı, müəllifi bilmirəm kimsə, yox idi orada. Deyir, mərhəmət duyğusu səndə yoxdursa, tutduğun orucun nə mənası var? Süfrəndə yoxsula yerin yoxdursa, bir ay ac qalmağın nə mənası var? Tərəzin çəkidə əyri çəkirsə, dilin zəhər kimi qəlb incidirsə, əlin rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alver edənlər, arvaddan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getməyin nə mənası var? Haram pulları ilə villa tikənlər, yetimin haqqını bölüb yiyənlər, şər atıb birini bədbəxt edənlər, öləndə Yasinin nə mənası var? Hə? Nə mənası var? Namaz da, oruc da asandır, qardaş. Vicdanlı olmaq çətindir, qardaş. Əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Quranın nə mənası var? Həqiqətən gözəl dedi ki, əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Quranın nə mənası var? O qədər oxu ki, Quran ayələrini, o qədər yaz ki, Quran ayələrini, o qədər Qurandan sitat gətir ki, əməlində yoxdursa, əməlsiz Quranın nə mənası var? Nə bilim, nəysə qardaş.